У нас до сих пор остается готовность направить миссию ДКБ на границу. Bizim kollektif terkesizliği müqaviləsi təşkilatı missiyasının Ermənistan-Azərbaycan sərhədinə göndərməklə bağlı hazırlığımız qalır. Buna baxmayaraq, erməni tərəfi uzunmüddətli əsaslarla orada mülki müşahidəçilər missiyasının yerləşdirilməsi üçün Avropa İttifaqı ilə danışıqlara üstünlük verir. Lakin unutmaq lazım deyil ki, söhbət Azərbaycanla sərhəddən gedir. Yəqin ki, bu missiya Azərbaycanın razılığı olmadan sərhəddə yerləşdiriləcəksə, qeyri-məhsullar olacaq. Sərhəddə etimadın möhkəmlənməməsi əlavə gərginliklər yarada bilər.